Hər kəsə salam dəyərli izləyicilər. Deməli bildiyimiz kimi imtahana 1 ay vaxt qalıb. Bu müddət ərzində elə bir plan sizə verəcəm ki, elə bir strategiya sizə deyəcəm ki, 100 bal toplayan biri, blokdan 100 bal toplayan biri 200 balı keçəcək. 150 bal toplayan biri isə 220 bal keçəcək və belə davam edəcək. Yəni burada bir fokus yoxdur. Burada bizə lazım olan, bu 1 ay ərzində bizə lazım olan şeylər deməli nədir? Yüksək disiplindir və yüksək diqqət dağınıklığı probleminin aradan qaldırılmasıdır. Bu ikisini videonun sonunda deyəcəm. Və güclü plandır. Əlbəttə ki, bildiyimiz kimi hər plan işə yaramır və ya hər plan hər abituriyentə uyğun gəlmir və ya zəif olur və ya özünüz qurursunuz deyə ona baxmırsınız və ya heç düzgün şeyləri eləmirsiniz, düzgün vəsaitlərdən işləmirsiniz və beləliklə nəticəniz zəif olur. Bir tərəfdən də disiplin, diqqət dağınıklığı olandan sonra əlbəttə ki, zəif nəticə qaçılmaz olur. Bu videodan sonra sizə söz verirəm ki, sizə garanti verirəm ki, bu video sizi kökdən dəyişəcək və sizi 100 bal irəli atacaqdır. Sadəcə videonun sonuna kimi izləyin. Hər qrup barədə xırda məlumat verəcəm. Sayınızı falan götürün və diqqətlə videoya qulaq asın. Getdik. Deməli bildiyimiz kimi 30 gün qalıb. Bu 30 gün ərzində, yəni 4 həftə ərzində nə etməlisiniz onları sizə deyəcəm. Diqqətlə qulaq asın. Deməli, hər fəndən bildiyimiz kimi blokda 3 fən olur. O 3 fən, hər fəndən bir sınaq yazacaqsınız. Hər fəndən də 1 saat vaxt qoyacaqsınız. Yəni telefondan vaxt qoyub o sınağı yazacaqsınız. Sınaqları bəs hardan yazırsınız? Dim qəbullar, OTK sınaqlar, dinamikadan başqa bir şey yazmayın. Yəni vəziyyət necə olacaq? Hər fəndən, məsələn riyaziyyatdan 1 saat qoyub bu sınağı yazacaqsınız. Məsələn 2015 qəbulu. Hər fəndən yazandan sonra deməli əla bir şəkildə sınağı yazıb bitirəndən sonra məsələn 3 dənə fənni yazır, riyaziyyat, fizika, məsələn kimya. Yazandan sonra həmin orada səhvləri yoxlayırsınız. Yəni cavabları yoxlayırsınız. Cavablarda hansı daha doğrusu səhvləri qeyd edirsiniz. Hansı mövzuda səhv çıxdısa, məsələn funksiyalarda tutaq ki səhv çıxdı. Həmin funksiyaların adını bir dəftərə qeyd edirsiniz. Ümumiyyətlə səhv çıxan mövzuları bir kənara qeyd edirsiniz mütləq şəkildə. Və həmin səhvlərin analizinə baxırsınız. Səhvlərin analizini edirsiniz, səhvlərin cavabını öyrənirsiniz, izahını öyrənirsiniz və bununla bitməyib. Çoxsa elə bilər ki, öyrəndim, hə bitdi. Xeyr. Həmin səhvləri siz qeyd etməlisiniz. Mütləq şəkildə onu qeyd etməlisiniz ki, səhəri gün sizin yadınızdan o çıxacaq mütləq şəkildə. Onun üçün qeyd edib onu təkrar işləməlisiniz. Hər səhvi qeyd edəndən sonra, bir həftədən sonra, həftənin sonları o səhvlərin yığılmış formada təkrar şəkildə yazmalısınız mütləq şəkildə. Məsələn, PDF Maker deyə bir proqram var. Həmin PDF Maker-a o səhvləri yığırsınız. Fərqi yoxdur, hardan olsun, səhvlər çıxdısa onları yığırsınız ora. Və hər həftənin sonu onları işləyirsiniz. Məsələn, 4 həftə qalıbsa imtahana, 4 dəfə onu işləyəcəksiniz. Səhvləri analiz etdiniz, qeyd etdiniz, saxladınız. Bəs bu səhvləri hardan işləyəcəksiniz? Bildiyimiz kimi təzədən, məsələn, funksiyadan səhv çıxdısa, həmin qeyd etdiyiniz mövzuları, məsələn, bir dəftərə qeyd etdiyiniz mövzuları, səhv çıxan mövzuları, gedib əlbəttə ki, onu təzədən yazmalısınız. Harada yazacaqsınız? Toplu dim, hər səhv çıxan mövzunu gedib toplu dimlə sualları sadəcə seçib yazacaqsınız. Da hər birini yazmaya ehtiyac yoxdur. Dediyim kimi hər birini yazmaya ehtiyac yoxdur. Sadəcə seçib yazacaqsınız. Yəni siz orada dərk edə biləcəksiniz ki, artıq hansılarını yazmaq lazımdır, hansılar asandır, onlara ehtiyac yoxdur. Bir də açıq suallar çalışın, hər birini yazın. Qapalardan seçib yazacaqsınız. Yəni çox yazmaya ehtiyac yoxdur. Məsələn, topludan bir 50 dənə sual yazsaz, hər mövzudan kifayət edir. Dediyim kimi səhv çıxan mövzuları yazmalısınız. Məsələn, funksiyadan səhv çıxa gedib topludan dediyim kimi yazacaqsınız və güvən toplu B variantını gedib yazacaqsınız həmin mövzudan. Məsələn, 30 dənə də oradan seçib yazsaz, çalışın hər mövzudan 100 sualı keçin. Məsələn, hər mövzudan çalışın 100 sualı həll edin, minimum 100 sual olsun. Bu sizin təcrübənizi artırır. Hər fən üzrə əlavə vəsait də deyiləcək sizə. Mütləq şəkildə onları da yazmalısınız. Vəsaitlər burada qeyd etdiyim kimidir. Məsələn,
riyaziyyatdan MHM onları toplu ilə güvənin toplusunu bitirəndən sonra riyaziyyatdan MHM də çalışın yazın. Yəni çox yazmaya ehtiyac yoxdur, seçib yazacaqsınız. Əlbəttə ki, vaxtınız qalsa çox yaza bilərsiniz. Çünki orada səhvlərdə çox mövzu çıxır deyə. Yəni biraz vaxtımız azdır deyə az yaza bilərsiniz. Riyaziyyatdan MHM, kimyadan elə toplu ilə güvən B variantı bəs edir. Əlavə olaraq onu çox yazsaz əla olar. Biologiyadan isə time çalışın, yazın. Time yazın. Time vacib kitabdır. Fizikadan mücrünü yazın. Mücrü çox əla kitabdır, çox super kitabdır. Tam blok səviyyəsindədir. İnformatikadan isə toplu və güvən B variantı bəs edir. Yəni qalanı yazmaya ehtiyac yoxdur. Bir də çalışın çox yazın, ətraflı yazın. Coğrafiyadan isə Vüsal Heyvatovun kitabını tövsiyə edirəm. Mütləq şəkildə onu yazın, hər mövzusun. Daha doğrusu səhv çıxan mövzunu. Az dilindən RM Natiq Vaydovun, yəni hər kəsin bildiyi kimi yazmaq lazımdır. Sonra tarixdən Xəyali Əhmədlini, əgər o kitabı tapa bilməsəz, Anar İsayevi yazarsınız. Anar İsayev düzdür, biraz mix səviyyəsində kitabdır, amma çox kima mən qrupa atacağım bu kitabların hər birini. Mütləq şəkildə qrupda olun. Linki yorumlar qismində sabitləyəcəm. Ədəbiyyatdan isə MHM yazacaqsınız. Çox super bir təcrübə əldə edəcəksiniz siz. Yəni buna garanti verilir. Əlbəttə ki də gedib orada sadə suallar yazmağa ehtiyac yoxdur. Onu nənəm də yazar. Çətin sualları seçib yazacaqsınız. Deməli, ümumi xülasə necə oldu? Hər fəndən bir sınaq yazacaqsınız. Həmin yazdığınız sınağı yoxlayacaqsınız, səhvləri izahına baxacaqsınız, öyrənəcəksiniz və səhvləri qeyd edəcəksiniz PDF Maker-da və ya başqa bir yerdə. Sonra səhv mövzulara fokus olacaqsınız. Məsələn, funksiyadan, trigonometriyadan səhv çıxsa, funksiyadan gedib dediyim bütün vəsaitləri işləyəcəksiniz. Hər 2 gündən bir yeni period başlayacaqsınız. Yəni hər 2 gündən bir bu dediyim şeyi təkrar edəcəksiniz. Yəni hər 2 gündən bir hər fəndən bir sınaq yazacaqsınız və onları hər vəsaitdən yazacaqsınız. Yəni 2 gün vaxt ayıracaqsınız. 2 gündən sonra yeni sınağa keçəcəksiniz, yəni bu şəkildə. Həftə sonu isə səhvlərə baxış və təkrar olacaq. Dediyim kimi səhvləri yığacaqsınız. Həftə sonları ona mütləq şəkildə baxmalısınız. Yəni baxmasanız heç bir irəliləyiş görənməzsiniz siz orada. Yəni buna garanti verirəm. Çalışın bütün vəsaitlərdə olan səhvləri yığasınız bir yerə. Yəni sadəcə topludan və ya sınaqda yığmağa ehtiyac yoxdur. Bütün vəsaitləri çalışın, yığın. Hər səhv çıxdıqca bir yerə topalayın. Məsələn, olsun 100 sual, olsun 200 lap sual. Onu həftə sonları, yəni bazar günü və ya 6-cı gün bazar günü mütləq şəkildə onu yazmalısınız. Yəni bunun başqa çarəsi yoxdur. Yəni burada ərinmək falan söhbəti gedə bilməz. Çünki sən əgər yüksək bal toplamaq istəyirsənsə, buna qatlanacaqsan. Yəni başqa bir çarəsi bunun yoxdur. Deməli, ümumiyyətlə yüksək nəticə üçün 3 şərt vacibdir. Bu şərtlərə diqqətlə qulaq asın. Verilən plan, yəni az öncə verdiyim planı edəcəksiniz bu öz yerində. Yəni bu öz yerində verilən plan mütləq vacibdir. Əsas bu planı etmək üçün sizə disiplin lazımdır. Yüksək şəkildə disiplin lazımdır. Bunu əksər hallarda özünüzdə olmalıdır bu. Yəni vərdiş halına çevrilməsi. Amma əlavə şeyləri mən deyəcəm axırda. Və diqqət dağınıqlığı problemi həlli. Bildiyimiz kimi imtahanlarda elə vaxt olur. Bizdən x soruşur və ya x plus 2-ni soruşur. Biz x-i tapıb yerinə qeyd edirik. Yəni belə hallar olur hər kəsdə. Buna deyilir diqqət fokus problemi. Problemi bir ay ərzində həll edə bilərik. Və siz özünüz də görəcəksiniz ki, həqiqətən də bu problem aradan qalxıb. Yəni onu da videonun sonunda sizə mütləq şəkildə deyəcəm. Bu problemi necə aradan qaldırmaq olar? Videonun sonunda sizə deyəcəm mütləq. Yəni bu 3 şərt bizə vacibdir ki, biz yüksək nəticə əldə edək. Başqa bir çarə yoxdur. Başqa bir fokus burada yoxdur. Hətta bu sxemlə biz 100 bal, 150 bal artıracaq blokda. Yəni bu garantidir, yəni ki, bunu etsəz garantidir. Yəni etməsəz əlbəttə ki, zəif etsəz elə gedib zəif də nəticə toplayacaqsınız. Deməli, disiplinin yaradılması mütləq şəkildə qrupa qoşulun. Qrupda həm motivasiya, həm bütün PDF-lər, bütün sınaqlar sizə atılacaq. Orada dediyim bütün sınaqları, PDF-ləri sizə mütləq şəkildə atacağam. Şərhlər qismində mütləq şəkildə o linkə qoşulun, qrupa qoşulun. Disiplin yaradılmasına gəldik. Deməli, disiplini necə yaratmaq olar? İlk öncə bunu qeyd edim ki, disiplin sizin özünüzdə olmalıdır. Yəni özünüz yaratmalısınız. Vərdiş halına çevrilməlisiniz. Yəni bunu necə edəcəksiniz? Məcburi rejim qoyacaqsınız. Deməli, 12-də yatıb 7 arası durun. Elə adam var axşam oxuyan da, elə adam var səhər oxuyan. Axşam oxumağı ümumiyyətlə tövsiyə görmürəm, çünki bu diqqət dağınıqlığı probleminə də yol aça bilər.
ən yaxşı aralıq 12-7 aralığıdır. Çalışın 7 saat yatın. 7 saatdan artıq yatmağınız və ya az yatmağınız düzgün olmaz, tövsiyə edilmir. Deməli, telefonu dərs edərkən, sınaq yazarkən uzaq bir yerə qoyun və ya telefonun özündə də yazırsınızsa, telefonda vaxt qrup yazmalısınız onu. Çünki bildiriş gəlir falan gəlir. Bundan qorunmaq üçün vaxt qoyun və xüsusi bir proqramdan istifadə edin ki, proqramlara, sosial media falan giriş icazəsi verməsin. Bu kimi proqramlar faydalıdır. Yəni mütləq ya telefonu uzaq bir yerə qoymalısınız, ya da o telefonda vaxt qurmalısınız ki, siz o telefonu istifadə etməyəsiniz. Yəni telefonu götürməyəsiniz, mütləq götürəcəksiniz əgər belə etməsiniz. Və telefonda disiplini pozan bir nömrə zərərli cihazdır. Səssiz və rahat məkan seçməlisiniz. Təmiz və həvəsləndirici stolunuz olmalıdır, masanız olmalıdır. Yəni səssiz bir otaqda, rahat bir otaqda, təmiz masanın qarşısında, həvəsləndirici kağızlarla, rənglərlə, qələmlərlə siz dərsə davam etməlisiniz. Yəni bu sizin disiplini bir xeyli artırır. Yəni disiplin bu qədər. Yəni orada bir fokus yoxdur. Bu sizdən asılıdır, sizin rejimdən asılı olacaq. Gəldikcə diqqət dağınıqlığı problemi həlli. Bu ən əsas nüanslardan biridir. Hətta plan səviyyəsində bir problemdir. Demək, bu problemin həlli nədir? İmtahan simulyasiya. Bunu zaten dedik. Yəni dedik, siz sınaq qoyacaqsınız, 1 saat vaxt ayıracaqsınız sərfəndə. Yəni bu olacaq onsuz da. Bu mütləq şəkildə olmalıdır. Yəni bunu dedik, bu heç. Gündəlik eyni saatda yatıb eyni saatda durmaq, yəni həm də disiplini artırmaq üçün, həm də diqqət dağınıqlığı problemin həlli üçün bu ən vacib şərtlərdən biridir ki, siz rejim qurmalısınız. Sərt bir rejim qurmalısınız. 12-də yatıb 7-də qalxmalısınız. Özdə çalışın yatanda telefondan 1 saat istifadə etməyin. Yəni yatmağa 1 saat qala və ya durandan sonra 1 saat telefondan istifadə etməyin. Bu ən pis vərdişlərdən biridir. Açırsınız telefonu, bildirişlərə baxırsınız, yəni WhatsApp-a baxırsınız. Yəni bu qəbul edilməz bir haldır. Sonra 7 saat yuxunu dedik, fast food şəkəri azaltmalısınız. Yəni çalışın şəkəri maksimum azaldın. 1 ayda səbr edin. Hər şey yaxşı olacaq. Fast food şəkəri azaldandan sonra gündəlik su içməyi çoxaldın. Yəni su qoyun masanıza. 1 litr, 2 litr mütləq şəkildə için. Gün ərzində 2 litr içsəz kifayət edəcək. Gündəlik günəşdə gəzmək bu ən vacib həllərdən biridir. Gündəlik siz nə qədər çox günəşdə gəzsəz, ümumiyyətlə D vitamini də alırsınız. Diqqət dağınıqlığı problemini də aradan qaldırırsınız. Beyin təmizlənir, detoks edirsiniz. Yəni mütləq şəkildə bunlara riayət edin. Ümumiyyətlə bu dediklərimə riayət etsəz, bu plandır, disiplindir. Bunlara diqqət etsəz, bu üçünə diqqət etsəz, siz 1 ay ərzində partlayış nəticə əldə edəcəksiniz. Buna garanti verilir. Yəni əlbəttə ki, etməsəz, siz zəif nəticədə yığacaqsınız. Yəni siz necəsiniz, elə də olacaqsınız. Yəni bu sözsüz ki olacaq. Amma siz əgər dəyişsəz, sabahdan başlasaz, yəni bu garantidir. 100 bal, 150 bal cibinizdədir artıq. Belə dəyərli üzvlər, videoya baxdığınız üçün təşəkkürlər. Əgər xeyrim dəyirsə, kanala abunə olub, like atmağı unutmayın. Qrupa da mütləq şəkildə qoşulun. Orada sizə hər bir kömək, hər bir dəstək veriləcəkdir.